Kürdəmir polisindən Nəcib addım atılıb. Rayonda xüsusi ehtiyacı olan ailələrə ərzaq yardımlar paylanılıb. Ölkə başçısının biz birlikdə güclük şuarına dəstək olaraq Kürdəmir rayon polis şöbəsinin əməkdaşları da rayonda xüsusi ehtiyacı olan az təminatlı ailələrə ərzaq yardımlar paylayıblar. Kürdəmir rayon polis şöbəsinin rəhbərliyinin təşkilatçılığı ilə keçirilən aksiyada şöbənin əməkdaşları rayon ərazisində, eləcə də kəndlərdə 65 yaşdan yuxarı sosial xidmətə ehtiyacı olan şəxslərə gündəlik xidmət göstərirlər. Eyni zamanda rayon polis şöbəsinin əməkdaşları yaşlı, ağıl, xəstə, əlil insanları evlərində ziyarət edərək onları evdə qalmağa və karantin rejiminin qaydalarını ciddi şəkildə riayət etmələrini tövsiyə ediblər. Qeyd edək ki, rayon polis şöbəsinin rəhbərliyi tərəfindən bu kimi aksiyaların karantin rejimi qurtarana qədər davam etdirilməsi nəzərdə tutulur. Hazırda Kürdəmir rayon polis şöbəsinin əməkdaşları gücləndirilmiş iş rejimində xidmətlərini davam etdirirlər. Rəşid Rəsul, Aysiman Səlimov, Səs TV, Kürdəmir.